Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış müğənni və aktrisa Girls Aloud qrupunun salisti Sara Harding 39 yaşında vəfat edib. Big Az Axşam Azı istinadən xəbər verir ki, bu barədə ifaçının anası Mary Hartman sosial şəbəkədə yazıb. Sara bir neçə ildir xərçəngdən müalicə alırdı. Qeyd edək ki, müğənniyə xərçəng diaqnozu ötən ilin yazında qoyulub. Masallıda məktəb direktoru vəfat edib. Bir az xəbər verir ki, bu barədə sosial şəbəkədə məlumat paylaşılıb. Bildirilib ki, rayonun Təzə Alvadı kənd 2 sayılı tam orta məktəbin direktoru Yeni Azərbaycan Partiyasının Təzə Alvadı ərazi dairəsi üzrə sədri Hüseynov Salih Məmməd Rəsul oğlu diyasını dəyişib. Allah rəhmət eləsin.